Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizin hər birinizi böyük məmnuniyyətlə, böyük məhəbbət hissi ilə və böyük sevgi ilə salamlayıram. Nəyə görə? Çünki sizin səhət proqramında söylədiyim kimi artıq yeni iş həftəsinə başlamışıq və bu həftələr bayram həftələrdir. Ona görə də çalışaq ki, heç olmasa ömrümüzün 5 gününü, 10 gününü gülər üzlə, tam səmimiyyətlə və yaxınlarımıza istiliklə, mehribanlıqla yola verək. Ona görə də bu işdə biz sizə ən yaxşı yardımcıyıq. Bizi izləyəcəksiniz. Nəyə görə? Çünki yenə də söyləyirəm, nahardan əvvəl proqramı başladı. Bugün bizim çox peşəkkar, çox gözəl əl işi olan xanım qonağımız var, aşbazımız var. Hansı ki, çox gözəl təamlar təqdim eləyəcək sizə. Ona görə mən böyük məmuniyyətlə Aura Saray'ın aşbazı olan Ziba xanımı salamlamaq istəyirəm. Ziba xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Sağ olun, mən də salamlayıram sizləri, bütün Lider TV-nin bütün əməkdaşlarını, həmçinin tamaşaçılarımızı salamlayıram. Ziba xanım öz işini görə-görə söhbətini eləyir. Ona görə də istəyirəm ki, Ziba xanım, bax, nə eləyirsiniz? Biz tamaşaçılara məlumat verək, zəhmət olmasa. Bayramlarımız gəlir. Hamının bayramlarını təbrik eləyirəm. Sizlərin də həmçinin. Bayramlarda həmişə bildiyimiz qədər pulovlar bişirilir. Biz pulovumuzu bugünləri daşma pulov elədik. Ona çəkmə pulov da deyirlər. Çəkmə pulov üçün götürdük 2 stakan, 3 stakan düyü. 3 stakanda götürmüşük onun üçün su, döktük içinə, duz qoyduq, o pişməyə qoymuşuq keçimizin üstündədir. Sonra onun üçün götürmüşük səbzi, səbzi də o pulovun üstündə veriləcək süfrəyə. Səbzi üçün bizə lazım olan göyərtilərdən kəvərdir, turşəngdir, keşnişdir, şüyüddür, soğandır, cəfəridir. Bir də ki, azca sarımsaq, yaşıl sarımsaq istifadə eləmişik buna. Ətlərimizi var belə bir 20 qramlıq tikələrə böldük, azcana ətlərimizi pörtlətdik. Pörtlədəndən sonra ətlərimizi soğan qovurduq. Soğanı qovurandan sonra da götürdük göyərtilərimizi də çox iri şəkildə də yox, çox xırda da yox. Belə bir şəkildə. Orta ölçü deyək ki, bəli. Doğradıq, doğrayandan sonra altına yağ qoyduq, ətin bulyonunu qoymuşuq, əti düzmüşük. Bir də ki, alça, albuxara da ola bilər, alça da ola bilər. Yayda amma yaşıl meyvələrdən olsa, alçalar olsa tam yaxşı olacaq. Üzərinə də duzunu vururuq. Duz vurulandan sonra götürürük ən axırda biz abqura. Abqura da bildiyimiz qədər üzümün şirəsindən hazırlanan bir şirədir. Biz bunu əlavə eləyəndən sonra qoyuruq, pişir bu. Bir yarım saata bu hazır olacaq, süfrəmizə biz bunu verərik, çox yaxşı olacaq inşallah. Çox gözəl və hörmətli tamaşaçılar, Ziba xanım artıq ötən verilişlərimizdə də maşallah bol informasiya verir adama, yəni yeməyin bişirilməsi prosesindən gedir təbii ki söhbət. Ona görə də yenə də biz gedişatda mütləq xatırladacaq sizin üçün ki, çünki insanlar var ki, belə deyək, növbə-növ aş bişirməyə adət eləməyir və yaxud da ki, heç marağında deyil, elə bir cür aş bişirir, adətən də biz evdə ya lobyalı paxlalı aş görürük, ya da ki, aşqara ilə olan aş görürük. Ona görə də diqqətiniz bizdə olsun, çünki bu doğrudan da dadlı, ləzzətli aş olacaq. Və mən istəyirəm ki, bu arada mövzumu xatırladım sizə. Əvvəldə də söylədim ki, biz bayram günlərini yaşamaqdayıq, bizim üçün çox özəl günlərdir. Yenə də söyləyirəm ki, artıq bir ilində Novruz bayramını beləcə yola saldıq. Heç bilmədik ki, 2015 hardan başladı, artıq 3-cü ayı yola salmaq üzrəyik. Ona görə də biz mövzumuzu məxsusi olaraq bayramlardan qoyacaq, bayram hazırlığından danışacaq. Bilirəm ki, belə deyək də, hamının evində təmizlikdir, şəkər bura paxlava bişirmə, şorqoğa bişirmə, qonaq getmə. Ümumiyyətlə, bu proseslər necə gedir sizdə? Bayram hazırlıqlarını necə aparırsınız? Bax, buna cavab olaraq siz 510-38-06 sayılı telefonumuza zəng vura bilərsiniz. Bu andan etibarən bizim telefonumuz sizin üçün açıqdır. Yetər ki, bizi izləyəsiniz, yenə də söyləyirəm və fikrini bizim üçün bildirəsiniz. Və mən istəyirəm ki, növbəti belə deyək də, balığımız haqqında balıq ləvəngisi olacaq. Bəli, balıq ləvəngimiz bizim var. Balıq ləvəngisi üçün də biz götürmüşük bir balığı. Bu, ziyad balığı deyilir el arasında. Kütün balığıdır. Bu, bayram süfrəsinə veriləndə pulları üstündə olur. Təmizləmişəm, yumuşam, amma pulları üzərindədir. Bunu təmizləyəndən sonra biz götürürük. Bunu duz istiyot, alça turşusu. Bax, xanımlarımız görürlər burada, süfrəmizin üstündə alça turşusu var. Alça turşusu ilə yaxşı-yaxşı bunu turşuluyuruq. Qoyuruq bir saat, bir saat yarım bu özünü tutandan sonra götürürük, içlik üçün bizə lazım olur, ləvəngisi üçün.
balığın içindən çıxılan kükürü. Kürü olmasa da eybi yoxdur. Amma bayram süfrələrində mütləq olur ki, kürü olsun. Hı-hı. Kürüsünü götürürük, 100 qram qoz ləpəsi, bir iri başda qırmızı soğan. Ət maşından çəkirik, çəkəndən sonra tənzifdən o soğanın suyunu çıxardırıq, qoz ləpəsini üzərinə əlavə eləyirik, alça Hı-hı. Turşusu, duz, istiot yaxşı-yaxşı qarışdırandan sonra Hı-hı. Balığın içini doldururuq və bir də ki, qulaqlarını da doldururuq ki, süfrədə Aha. Görünüşdə yaxşı olsun, səliqəli olsun. Aha. Belə bir şəkildə biz bunu doldururuq. İndi istəyən onu sobada da pişirir, qazanda da pişirir. Çoxları qızartma istəmirlər. Aha. Deyirlər ki, sobada pişirəndə heç olmasa yaxşı olsun. Hı-hı. Bəli. Və mən istəyirəm ki, vaxt itirmədən bugünkü müğənni qonağımızı təqdim edeyim. Ona görə də bugün kim gələcək? Hörmətli tamaşaçılar, sizin və bizim üçün kim ifa eləyəcək bayram günlərində? Gözəl dəniz gələcək, sarışın dəniz gələcək. Gəlsin ifasını eşidək, ondan sonra özü ilə də söhbətə başlayacaq. Buyur.
Təşəkkür. Xoş gəlmisən. Təşəkkürlər. Nədir gözəl? Sənin oxumağın gözəldir, yoxsa bizim studiyamız gözəldir? Sabah xeyir olsun. Sabah xeyir. Bütün Azərbaycan xalqı. İndi mən gələk ayağımı belə qaldırım ki, boyum sənin boyuma çatsın. Maşallah, özün uzunsan da, nə boyda da. Belə kablo ayaqqabı lazımdır da. Salamlamağa qoymadın axı. Buyur, buyur, salamla. Cəzandır, cəzandır. Salamla. Keçmişəm də nazımdan. Yatıb qalmışam evi. Bütün Azərbaycan xalqını bu gözəl qarşılan bayramımız gəlir, bahar. Gözəl gün, yəni ən sevdiyim fəsil gəlir. Gözəl gün münasibətilə ürəkdən təbrik edirəm. Hər gününüz xoş olsun, ruzu bərəkətiniz bol olsun, var olasınız. Əsas odur ki, mən hər zaman hər yerdə deyirəm, canımız sağ olsun, başqamısı gəlib gedər şeylərdə, həyatda. Əsas can sağ olsa, bəli, hər şey eləmək olur. Və sən, maşallah, belə sağlamsan. Yaxşısan, formadasan, həmişə olduğu kimi. Özdə dənizlə biz adətən bayram günlərində görüşürük. Rəxşəsi olaraq, bəli. Həmişə bayramda zəyin vururlar ki, bugün verilişimizin qonağı sən Dəniz xanım gəl. Mən deyəm ki, baş üstə. Yəni, qismət budur da. Yəni, nə demək istəyirəm? Sağlamsansa, bəs niyə sən çox yatırsan? Çox yatırsansa, onda sağlam olmayacaqsan. Çünki yeni qeyb çəkdi. İki gündür, artıq üç gündür. Yəni, toy şənliyindən sonra, belə deyim, işdən sonra mən klip çəkilişində oluram. O yüzdən bu günləri çox gec yatmışam. Harada saat 8-də yatmışam səhər-səhər. Ona görə dedim, bir saat yatım, belə duraram. Amma bir də gördüm, saat 11, tez pazar 12-də də mən canlı yayımda olmalıyam. Ona görə hazırlaşdım, gəldim bura, belə. Lap yaxşı, yəni elə düzdü qoşdu ki, Dəniz, artıq sual verməyək. Nə olar, yazdın, gəlsin sual. Eybi yoxdur, gəldin, çıxdın, hələ saat 1 tamamda gəlməmsənsə böyük şeydir. Buyur, əyləş. Biri var ki, saat belə deyək də, 12-yə qədər yatırsan, biri də var ki, birin yarısı yuxudan durursa, bir də canlı efir bitir. Yəni, ümumiyyətlə, canlı efiri nəyə görə sevirəm mən? Nə varsa, elə doğrudan da canlı-canlı baş verir. Çəkilişlə olanlarda görürsün, sən uzada bilirsən, biri 15 dəqiqə, müğənni gəlmirsə gözləyirsən, amma canlı efir artıq nə varsa, budur müğənni gəlsə də başlayacaq, gəlməsə də, eyni zamanda aşbaz olsa da, olmasa da, ona görə də mən arzu edirəm ki, insanlar həmişə olduqlar kimi təbii olsunlar, kameranın qarşısında necədirlərsə, həyatda da elə olsunlar, o insanlara bizim hər birimiz böyük ehtiyacımız var insan kimi insan olan əsas məsələ və hörmətli tamaşaçılarımız bir daha bugünkü mövzumu xatırladım sizə bayram hazırlıqlarından danışacaq bayrama necə hazırlaşırsınız bayram hazırlıqlarınız necə gedir odur ki biz istəyəcək ki bayram günləri sizin də səsinizə eşidək 510-38-06 sarı telefonumuz sizin ixtiyarınızdadır. Zəng vurun və biz də böyük məmuniyyətlə sizin fikirlərinizi eşidək və artıq aşımızı dəmlədik, çıxartdıq Sibaxanı. Aşımızı dəmlədik, pulumuzu dəmlədik. Tamaşaçımızı qəbul eləyək, zəhmət olmasa sonra məlumat verək. Və mən istəyirəm ki, tamaşaçımıza alo söyləyim. Təbii ki, böyük məmuniyyətlə hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir Səidə qızım. Necəsiz Xalidə xanım? Necəsən qızım? Sağ olun, siz necəsiz? Bayramlaşıram hamınızla. Səni də salamlayıram, mənim gözəl Səidə qızım. Çox sağ olun, hər zaman var olasınız Xalidə xanım. Sağ ol, bayramlarınız mübarək olsun. Məni Zəinə qoşan o qızımı da bayramını təbrik elədim. Bütün kollektivizi, bütün kanalımızın hər bir üzvünü ayrı-ayrılıqda. Çox sağ olun. Bayramını təbrik edirəm. Üzlərindən öpürəm qızım. Mən sizi kanalı çox istəyirəm. O sizin kanalı da istəməyim. Bax, sənin kimi, Səidə, Nuranə kimi, sonra Visalə kimi aparıcılardandır. O canlı yayımdandır, mənim gözəl qızım. İzləyirəm ki, vaxt tamam olsun, mən sizə zəng eləyim. Aha, təşəkkür edirəm. Qonaqlarımı da salamlayıram, Səidə qızım. Çox sağ olun. Dənizim mən elə dəniz qızımı, karaoke-dən mən izləyirəm, mən onu çox istəyirəm. Allah ona gözəllik yaradıb, dəqiqəsində, saniyəsində gözəl yaradıb. Kaş onun o gözəlliyi, üzünün təbəssümü. O gözəl aurası həmiş olsun Səidə qızım. Olsun nə deyirəm ki? Olsun. Biraz da... O aşbaz xanımımızı da həmişə xoşbaxt eləsin. Can sağlığı arzulayıram. Öpürəm hər bir üzünüzdür. Siz sağ olun. Ziba xanım, qısaca deyin görə bayram hazırlıqlarınız necə gedir? Xalidə xanım. Bayram hazırlığı hələ mənim növbəm. Ya bugün olmalıdır, ya sabah ki, yığışsınlar. Biz də bu bakılar bir-birimizin qohumlar evinə gəlməsə, bir nəfər, iki nəfər. Biz heç nə eləyə bilmərik, qızım. Yaxşıdır, bəli. O köməkli olanda həm də tez başa gəlir. Biz də qoruyub saxlamışıq, qızım. Uzun illərdir. Aha. Nə hazırlayacaqsınız bugün? Bugün nə bişirəcəksiniz? Bir gündə hamısını eləyirik. Bir sutqı yarımı, iki sutqı hamısını. Ondan sonra da iki gün halsız, heysiz otururuq. O qədər yoruluruq ki, çünki. Yox, köməyimiz olur deyə halsız oturmuruq, qızım.
Səyid, onu hamısını təşəkkür edirəm. Təkə hər zaman eviniz qonaqlı, qaralı, köməkli olsun və hörmətli tamaşaçılarımız bizim bərabərliyimiz davam edəcək. Amma mən bu arada reklamlarımıza keçid almaq istəyirəm. İzləyək reklamlarımızı, ondan sonra bərabərliyimiz davam edəcək. Eşk and içmiştik senle bir kere, eşittim özgeye göz koydum bile. Bilseydim yalanmış bu mehabbetin, inan sevişmezdim ben nahak yere. Külek hayatına nesli, kemer belini kesti. Beni atıp gitmişsen demek sevgi nevesti. Külek hayatına nesli, kemer belini kesti. Beni atıp gitmişsen demek sevgi nevesti. Gözümü gözüme bakar, beni yandırır yakar. Bu kaş bu göz sende var. Bakışın can alar, gözümü gözüme bakar, beni yandırıp yakar. Bu kaş bu göz sende var, her bakışın can alar, o can alar, o can alar. Təşəkkür. Bu, o qədər elə dedin ki, oynayanda indi gör necə oynayacağım dedim. İndi bu dəqiqə buraları dağılacaqsan hələ. Xalas sənə mane oldu ona görə. Eyb yoxdur, canın sağ olsun. Allah üzümüzə baxdı ki, dəniz oynamadı. Oynasaydı, yox niyə yıxılırsan ki, maşallah artıq alışmışsan da belə deyək. O hündürdaban ayaqqabılar geyimi. Və bu mahnıda elə bir sözlərin bəsli dəyişmişdi. Niyə görə? Çünki bu mahnıda deyir ki, eşki and içmişdik sənlə bir kərə, eşitdim özgəyə gedib sən ərə. Çünki o bəy onu deyə bilər də, xanıma ki gedib sən. Amma mən istədiyim insana dedim ki, axı məni niyə belə bəs göz qoydun da başqasını məni tək qoydun, getdin. Mən onun üçün elə demişəm. Aha, deyirəm axı, çünki bu uzun illərin musiqisidir və mənim əzbər bildiyim bir musiqidir. Onda sözlərində bəli, dəyişiklik olub.
Və yeni aranjımandadır. İlham İlqar çox sağ olsun. Bizim yəni mən bütün mahnılarımı işləyən İlqar İlham çox sağ olsun. Yəni bu mahnı yəni ərsəyə gəlməyində o mənə çox köməklik eləyib. Bax belə. Lap yaxşı. Və Ziba xanım, mən istəyirəm ki, indi bax hal-hazırda bayaqdan Dəniz İfa Əliyəyə fikir verdim ki, orada nəyisə əzirsiz, qatırsız. Bəli. O deyək zəhmət olmasa biz bunu indi deyək. Hazırladığımız tərədir, taqətindən gələn göyərtilərdən hazırlanmış bir yeməkdir. Biz bunu üçün götürdük göyərtilərdən cincilim, turşəng, ispanaq, keşniş şüyüd, azca da nanə. Bunları əvvəlcədən biz biraz qaynatdıq, qaynadandan sonra yaxşı-yaxşı sıxdıq. Acı suyu çıxsın, bildiyimiz qədər, nə qədər olmasa göyərtilərin acı suyu olur, onu çıxartdıq. Acı suyu çıxandan sonra biz soğandaq elədik yaxşıca, 2 dənə qırmızı baş soğan soğandaq elədik qazanımızda. Bir də süzdüyümüz düyüdən ona əlavə elədik. İndi üzərinə bak, kərə yağı tökəcəyim biraz. Duz istiot vurmaq şərti ilə yaxşı-yaxşı qarışdırılır. Qarışdırandan sonra 5-10 dəqiqə bunu qazımızın üstündə, peçimizin üstündə pişirəcək. Sonra üzərinə ləpə verib süfrəyə verərik biz bunu. Bu da olacaq. Çox dadlı yeməkdir, bəli. Adətən çərşənbə günlərində cənub bölgəsində bu yemək mütləq süfrədə olmalıdır. Ümumiyyətlə göyərti qovurmasını belə deyək də bizim çox tamaşaçılarımız sevir. Onun kükü formasını da eləyirlər, adicə belə eləyirlər, düyünlə bizim xanımımız elədiyi kimi. Və bizim tamaşaçımız var telefon xəttində, qəbul eləyək, görək bayrama necə hazırlaşır. Salam, hər vaxtınız xeyir olsun. Qarşıdan gələn çərşənbənizi, bayramlarınızı təbrik edirəm. Çox sağ olun. Kimlə danışırıq? Mənim adım Solmaz xanımdır. Aha, buyurun Solmaz xanım. Mən xoşuma gəldi bu mövzu, ona görə məcbur oldum. Məcbur yox, istədim. Ürəyini istədim. Hə, zəng elədim. Deməli, bu bayramın ən gözəlliyi təmizlikdir. Deməli, birinci təmizliyə başlamaq lazımdır. Ki, yemək, valla, o biz uşaq olanda valideynlərimiz o bayaqçı Bakılı xanım demişkən, qonşular yığışardı, hamı bir-bir üçün. Amma indi hazırı da var. Yəni, əsas təmizliyi eləyərsən, çatdırmazsan hazırlar. Amma hamı istəyər ki, evində bilsin. Bəli, o deyirəyə biz evdən iyi çıxsın. Bəli, evdən iyi çıxsın. Bəli, evdən iyi çıxsın. Siz də indi Allah eləməsin. Xəstələrimiz var, gücü çatmır. O hazır eləyənlərlə təşəkkür edirəm ki, onların süfrəsini boş qoymurlar da. Bəli. Mən birinci təmizliyə önəm verirəm. Mən evimə qonaq gələndə də birinci təmizliyə fikir verirəm ki, yeməyi qonaq gələndə sonra da hazırlaya bilərəm. Düzdür, bu dini bayramdır, amma bu milli bayramdır. Bəli. Ona görə də mən bütün insanlara, qadınlara ömrünü hər vaxt təmiz olmanı arzu edirəm. Təmiz olarsa, yemək olarsa, demək həmişə bayramdır. Bəli. Mən Müğənni xanımızı da salamlayıram. Dənizli. Mahnılara görə təşəkkür edirəm. Orada o xanım var, özünün əl qabiliyyəti göstərir. Ziba xanım, bəli, Ziba xanım. Mən ona çox böyük təşəkkür edirəm ki, bu bayram günündə vaxt ayırıb, gəlib ora çıxıb, bizim kimi xanımlara orada reçeblər örgəsində çox təşəkkür edirəm ona. Siz sağ olun, biz də sizə təşəkkür edirik. Yenə bayramımızı hamınızı təbrik edirəm. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun, bax, Ziba xanım bizim mətbəximizdə iş görsə, bizim xanımlarımız da evdə yenə soba arxasında, qazının qırağında belə deyək, dayanıblar, təamlardan hazırlayırlar, amma izləyə-izləyə, hər şeyə belə deyək, ailəyə də vaxt ayırır bizim xanımlarımız, işə də vaxt ayırır bizim xanımlarımız, qonaq da gedirlər, qonaq da qarşılayırlar. Valla, məncə Azərbaycan qadınları qədər fədakar qadın yoxdur, yəni bu sözü ümumiyyətlə biz çox tez-tez işlədirik və çox əminliklə dediyimiz sözü, çünki biz müşahidələr apardıq da, xaricdə yaşayan xanımları görürük, onların gündəlik həyat tərzində görürük, amma Ziba xanım, yəqin ki, siz də mənimlə razılaşacaqsınız ki, bizim xanımlar qədər əziyyət çəkən xanımlarımız yoxdur. Əlbəttə ki, həm zirəkdirlər, həm əziyyət çəkirlər, həm də ki, yaxşı əl qabiliyyətləri var xanımlarımız. Harada olur olsun, biz özümüz məclislərdə iştirak edirik, biz görürük də. Həqiqətən, Azərbaycan xanımları çox gözəllik, həm özləri gözəldirlər, həm işləri gözəldir. İndi gəlin görək Azərbaycan xanımlarından, bugün belə deyək də, indi 3 xanım var bizim studiyamızda, gəlin görək bu Dəniz xanım, yatmağı çox sevən, evdə iş görməklə arası olmayan Dəniz xanım, görək bayram günlərində neyirsən, bir qolubu çirməliyirsən, necə deyərlər? Yalan olar, mən həmişə düzgün danışıram da, niyə görə yalan deyim ki, bunu elədim, onu elədim. Xanım bəyək vurğuladı ən azından, hər şey hazır var da, yəni alıram dəstidən. Amma dad o dad olmur axı. Təbii ki, o dad olmur, amma mənim elə bir vaxtım yoxdur, çünki mən bütün günü işdə oluram, studiyada oluram, yeni klip çəkdirir, yəni başım ona qarışıqdır, ona görə yəni
olmur. Mən özüm bəlkə də istəyərəm, bəli, əlbəttə kim istəməz ki, evdə. Amma o, yəni əmələ gəlmir də, olmur. Çünki vaxtım yoxdur. Yəni belə deyim ki, evdar xanım deyiləm. Çünki mən ancaq proqramda, yəni toylarda oluram. Ona görə mənim üçün yəni əl vermir yoxsa. Amma yəqin ki, indi uşaq vaxtı bizim hər birimiz anamıza kömək eləmişik də. Şəkər buradan axışlamışıq, qoğalı da bükmüşük, məsəl üçün belə yaslamışıq əlimizdən. Yəqin ki, uşaq vaxtı olub. Mən bir kifayət xalam var. Onu burdan salamlayıram. Yəni mənim ilk növbədə pərəstişkarımdır, əzizimdir, canımdır demək olar ki. Onu burdan öpürəm, salamlayıram. Yəni o deyir ki, sənə hazır bişirəcəm, gəlib evdə yeyərsən. O qədər gözəl bir xanımdır ki, o doğrudan da. Yəni ki, yəni qəlbimə yatan bir insandır. Salamlayıram, bayramı da mübarək olsun. Kifayət xanım gözəl bir xanımdır. Öpürəm onu burdan. Aha. Və mən bizim növbəti tamaşaçımıza alo söyləmək istəyirəm. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Səidə xanım. Kiminlə danışırıq? Sizi salamlayıram. Hər vaxtınız xeyir. Oradakı oturan müğənni Dəniz xanımı da salamlayıram. Aha, çox təşəkkür. Qəşəng oxuyur. Aha. O aşbazı da salamlayıram. Allahın canı sağ olsun. Yaxşı xörəklər bişirir. Biz də baxıb öyrənirik. Kimlə danışırıq biz? Adınız? Səidə xanım. Məni sizə qoşan oradakilərə çox sağ ol deyirəm. Onların da bayramını təbrik eləyirəm. Allah onlara da can sağlığı versin. Gəlirəm sualınıza. Bir adınızı deyin, tanıyım sizi. Nə olar ki? Başına dolanım. Adım Mələkədir. Aa, çox gözəl. Mələkə xanım, buyurun. Həmişə sizə zəng eləyirəm, ay Səidə xanım. Səsiniz tanış gəldi, adınız amma xatırlaya bilmədim. Buyurun. Allah canını sağ eləsin. Biz də bayramı hazırlaşırıq, təmizliyə aparırıq, ondan sonra sil süpür eləyirik. Amma Səidə xanım, bir dənə şey deyəmək istəyirəm. Aha. Bilmirəm, burada olar mı? Mənim bu xəstə uşağımın pensiyasını versəydilər, laf yaxşı olardı. Çox sağ olun. Mən belə bir şey deyim də, ötən verilişimizdə də zəng eləmişdi, səhv eləmirəmsə, bizim ötən həftəki verilişimizdə də zəng eləmişdi bizim xanımımız. Ona görə də inşallah bu bayram qabağı, ümumiyyətlə, mən özüm istəyirəm. Nəsə, ürəyimdən gəlir ki, sizin evinizə gəlin, bir bayramlaşım sizinlə, sizin uşaqlarınızla da, sizin özünüzlə də inşallah görüşərik mütləq. Və mən bu arada Vətən Studiyasına təşəkkür eləmək istəyirəm. Nəyə görə? Ona görə ki, Vətən Studiyası bizim studiyamızın, bax belə gördüyünüz kimi, al əlvan, rəngli, bəzək, düzəkli, bəzədilməsini öz üzərinə götürüb, çox sağ olsun orada çalışan xanımlar və bəylər, əlləri var olsunlar və hörmətli tamaşaçılarımız, siz də əgər evinizin və yaxud da ki məclislərinizdə, xüsusi bir özəl günlərinizdə fərqlilik qatmaq istəyirsinizsə, fərqli bir görkəm yaratmaq istəyirsinizsə, mütləq Vətən Studiyasına müraciət edin. Vətən Studiyasının əlaqə nömrələrini də görürsünüz. Zəng vurun, əlaqə saxlayın. Və ümumiyyətlə, yenə deyirəm də, bayramlar o qədər gözəldir ki, insan istəyir ki, bizim xanımlarımızın dediyi kimi birinci təmizlikdən başlayır. Çünki harada təmizlik varsa, orada gözəllik var. İnsanın özündən tutmuş, təbii ki, evinə qədər. Bir də görürsünüz, Ziba xanım, arada kiminsə qapısı açıldı, evdən bir qəribə qoxular gəlir. Deyirsən ki, valla elə bil ki, bunların evləri illərlə təmizləmir. Ona görə də heç olmasa Novruz bayramı var. O illərlə evdə təmizləməyənlər də Novruz bayramında təmizləyirlər. Nə deyəcəyik, Ziba xanım, nə məlumat verəcəyik? Zəhmət olmasa tamaşaçılarımıza deyək. Tamaşaçılarımıza deyirəm ki, bəs elə bir söhbət elədiniz ki, valla, qoy səmimi danışım. Yox, kiminiz varsa siz də deyin. Başıma gəlib, hansısa bir, indi hər halda o xanım baxır, valla irad tutmuram, məsləhət görərdim ona. Gözəl göçək mətbəxi var, gözəl göçək qabları var, hər şey yeri yerindədir. Amma qabların yerini bilmir bu xanım. Evdə işləyənləri var bir sözlə. Həm qabların yerini bilmir, həm də ki, demək olar ki, bəlkəndə o ev çərşənbədən çərşənbəyə, bəlkəndə onların o sklat mı deyilən bir yerlər var, onlar təmizləmir. Ambarları. Bəli, ambarları heç vaxt təmizləmir. Amma indi məlumat vermək istəyərdim ki, əgər vaxtımız çatsa, biz Napolyon salatını hazırlayarıq. Biz üçün bizə lazım olur çipsi. Çipsi olmasa da biz lavaşı qızardıb, xırdalayıb qıraqlarına içinə vura bilərik. Toyuq əti, kök təzə xiyar və yaxud duzlu xiyar. Bir də qovrulmuş fındıq ləpəsi lazım olacaq, kartof lazım olacaq. Biz bunları lalaya yığacaq, bu sürtkəcdən keçirdərik. Sürtkəcdən keçirdəndən sonra ortasına xama ilə mayonezin qarışığını vurarıq. Yaxşı-yaxşı bunu yığandan sonra ortasına da çipsi vurarıq, bir də qıraqlarına yenə həminki kimi lavaş və ya çipsidən istifadə eləyərik. Aha, balaca bir ölçüdə olacaq. Yox, iri, hündür olacaq. Hündür olacaq, amma dairəsi balaca olacaq.
Aha, o zaman məncə çatdıracağıq, hələ bizim bir 15 dəqiqə yaxın vaxtımız var, ona görə bəli, də mütləq çatdıracağıq. Maşallah siz də buradasınızsa, qoçaq, tez-tez əl qabiliyyətlərinizi, ümumiyyətlə bizim ustalarımız maşallah o qədər cəld işləyirlər ki, bir də deyirik ki, verilişimizin 20 dəqiqəsi bitdi, artıq bütün salat hazırdır, deməli bir 30 dəqiqədə aşbazımız elə-belə dayanacaq. Ona görə də aşbazlara deyirəm ki, yavaş-yavaş, aramdan ki, bizim tamaşaçılarımız da götürə bilsinlər sizin əl işlərinizi ki, nə hazırlayırsınız. Qısaca reklam fasiləsindən sonra yenə də görüşəcəyik. Hörmətli tamaşaçılar, bərabərliyimiz davam edir və mən bu arada təbii ki, bizi izləyən tamaşaçılarımızın hər birinə çox sağ ol deyirəm. Dünyanın müxtəlif yerlərindən bizi izləyirlər. Hər birinizə söyləyirəm ki, nə yaxşı ki varsınız, hər zaman bizi izləyin, hər zaman bizimlə bərabər olun və bu arada Aura Sarayının rəhbərliyinə, Namik müəllimə çox böyük təşəkkür edirəm. Nəyə görə? Çünki düzdür, burada əziyyəti Ziba xanım çəkir, amma onlar da əziyyət çəkirlər ki, Ziba xanımı bura göndərirlər və nəzərinizə çatdırım ki, Aura Sarayının əlaqə nömrəsi 070-301-0011-dir. Siz də fərqli toy nişanad günləri eləmək istəyirsiniz, mütləq Aura Saraya baş çəkin. Və mən istəyirəm ki, bu arada Dəniz, sənin yeniliklərindən maraqlanın. Nəyə görə? Çünki bayram olanda adətən müğənnilər öz repertuarlarını bayrama uyğunlaşdırırlar, dəyişirlər, yenilik. Düzdür, indi iki mahnı ifa elədin, ikisi də yeni mahnı idi. Yəni, ilk dəfə mən eşidirdim. Ona görə də nə var yenilik, nə hazırlaşırsan, nə təqdim eləyəcəksən tamaşaçılara? Yenilik klip çəkildi. Təzə artıq gələn həftə belə deyim, elə bu gözəl kanallarda elə nömrə bir olan bu gözəl lider kanalında, yəni çox dəstək olub doğrudan bu kanal mənə. Yəni mən ilk addımlarımı lider kanalında yəni addımlamışam. Rəhbərliyə təşəkkür eləyirəm. Çox sağ olsun. Bizləri unutmur. Hər zaman onu dəstəkləyirəm. Hər zaman da hər yerdə deyirəm. Yəni heç vaxt olmasın ki mən deməyim. Vallahi hər yerdə deyirəm. Bunu bir qoyduq bir qırağa. İkinci klipim çəkilir artıq onun üçün 3 gündür mən çox əziyyətlər çəkirəm. Çöllərdə, ancaq küçələrdə. Hamı yatır. Tunar yazıb, bəli, Tunar. Tunar da salamlayıram. Tunar yazıb o mahnımı, Harda San adlı mahnımdır. Onun klipi çəkildi artıq. Hazırdır demək olar, montajımız da bitib urey. Bitib, yəni bəlkə də axşama bəlkə də bitər, belə deyim. Çünki artıq yekunlaşmalıdır. Yekunlaşıb, bəli. İnşallah Allah qoysa gələn həftə efirdə olacaq. Yeni mahnım gəlir, əzim dostum Səbuhi Əliyev var. Bizdə yəni oxuyan dostum da əzimdir. Yəni gənc müğənnimizdir. Onunla gözəl bir iki dənə yəni duetlər var. Onları onunla oxuyacam. Hələ ki bu qədər. Ondan sonra inşallah bahar fəslində ondan sonra da ki yay gəlir. Daha istirahət yenə mən olduğu kimi işləyəcəm. İşləyəcəksin. Sən ümumiyyətlə ilin hansı ayında istirahətə daha çox üstünlük verirsən? Təbii ki yayda olur o. O da ki keçən il olmadı. Niyə görə? Çünki yeni ev aldım. Başım yəni ona qarşıq idi belə. Amma bu illəri Allah qoysa dincəlmək, yəni şansı qismət olsa dincələcəm. İnşallah. Və mən istəyirəm ki, bir daha biz yeməklərimiz haqqında salatı düzəldə-düzəldə yəqin ki, məlumat verəcəksiniz siz bizim yeməklər haqqında. Odur ki, eşidəsiniz. Biz səbzi plov elədik. Onu da qeyd edeyim ki, səbzilər müxtəlif cür olur. İndi Allah qoysa gələcək verilişlərimizdə bir-bir göstərəcəyik. Bildiyim qədər bir 4 cür səbzimiz var. Biz səbzi plov üçün götürdük. Əvvəlcədən bir 3 stakan düyü götürürüksə də əgər, biz bunu burada bunu daşma plov hazırladıq. Götürdük 3 stakan düyünü yaxşı-yaxşı yuduq. Yuyandan sonra qazanımıza əlavə elədik. Bir 3 stakanda su. Onun üzərinə əlavə elədik. Bir qaşıq da duz. Və yaxud xanımlarımız duzsuz istəyirlərsə də öz zövqlərinə görə duz vursunlar. O orada qaynadı. Qaynayandan sonra onu vamxoda qoyuruq biz. Demək olar ki, peçin dərəcəsini eləyirik bir 3 dərəcə. O orada bişdi, bişənə yaxın biz onu üzərinə azca sarı kök vurduq, bir də yağ vurduq. Bu
yaxşıca bu orada dəm aldı, pişdi. Bişəndən sonra səbzimiz üçün götürmüşük tikə ətlərə, tikə mal əti götürmüşük. Göyərtilərdən turşəngdi, kəvər var içində, keşni, şüyüt, biz bir göyərtiləri iri şəkildə doğradıq. Ətimizi biraz qaynadandan sonra qazanın alt hissəsinə doğradığımız göyərtiləri yığdıq, üzərinə ətləri, sonra albuxaraları yığdıq, va, burada görünür. Bəli. Yağ vurduq, duz, istiot, üzərinə abqura vurduq. Əgər abquraları yoxdursa da, çox deməsinlər ki, abqura yoxdur, limon suyundan istifadə eləyə bilərlər. Bəli, əgər limon suyundan istifadə eləsələr, bir də ki, üzərinə azca limon qabığı qoysunlar ki, dadı tamı xoşa gələn olsun, olsun. Yaxşı olsun. Biz bunu qoyduq qazın üzərinə, yaxşıca belə dəm aldı, bişdi. Pişəndən sonra da plovumuzun üzərinə süfrəyə verdik. Sonra tərəmizdir. Tərəmizdən də biz tərəmiz üçün istifadə elədik. Cincilimdir, yenə ispanaqdır, turşəyindir içərisində, keşni şüyüddür, nanədir. Bunları əvvəlcədən qaynatdıq, qaynadandan sonra acı suyunu çəkib çıxartdıq. O mütləqdir, acı suyu çıxmalıdır. Ona görə biz kükü eləmirik onu. Kükülərə yağ çox istifadə olunur ona görə. Azca da düyü ona vurduq, soğan dağ vurduq, yağ, duz, istiot qarışdırdıq. Bir 10-15 dəqiqə bu dəm alandan sonra üzərinə ləpə verməklə süfrəyə verilir belə. Və salatımız da artıq demək olar ki, hazır olmaq üzrədir. Bəli, bəli. Və bizim belə balığımız deyək də, var. Sobamızda da balığımız var. Bəli, bir neçə dəqiqə artıq balığımız da hazır olacaq, onu da təqdim eləyəcəyik. Balığımız isə balıq ləvəngisi olur. Bəli, balıq ləvəngisidir, bayramlarda olur. Həmişə biz götürdük bir dənə kütün balığı. Kütün balığını təmizləyəndən sonra üzərinə götürdük onun turşu, duz, istiot vurduq. Duz, istiot vurandan sonra bir saat, saat yarım ya da ki tez bazar istəyirlərsə də içinə də yaxşı-yaxşı turşu vursunlar. Turşu vurandan sonra biz onu götürdük içliyi üçün. 100 qram qoz ləpəsidir, bir iri başda qırmızı soğan. Qırmızı soğanı maşından çəkdik və tənzifdən suyunu, acı suyunu çıxartdıq. Qozun üzərinə əlavə elədik, əlavə eləyəndən sonra biz götürdük, balığın kürüsü də var idi. Yaxşı-yaxşı qarışdırdıq, qarışdırandan sonra alça turşusu da vurduq, onu qarışdırıldı. Sonra balığımızın içinə əlavə elədik, bir də qulaqlarına. Süfrədə yaxşı qalsın deyənə, belə sığal çəkilsin üzərinə. Əgər balığın qulaqlarını doldurmasalar, nə qədər də istəsələr, o balıq düz qalmayacaq süfrədə, bəli. İndi mən görsədəcəyəm, görəcəklər ki, necə şax qalır, yaxşı qalır balıq. İndi çıxardandan sonra indi təqdim eləyəcəyik biz, bəli, tamaşaçılarımız görəcək və istəyirəm ki, elə yenə də işinizi görə-görə, Ziba xanım, siz bugünkü mövzumuza cavab verəsiniz, görək, bayram hazırlıqları necə yedirsiniz, bayram hazırlıqlarına nədən başlayırsınız? Təmizliyə amma birinci ki, yaman yaralı yerimiz oldu. Bəli, təmizliyədən, birinci növbədə təmizliyədən. Ona görə ki, işləyən xanımların demək olar ki, əksəriyyətin evi təmiz olur. Bəli. Ona görə mən görürəm, özümdə də görürəm ki, necədir. Təmizlikdən bir də ki, biş-düşləri mütləq olmalıdır. Nə olur olsun ki, kimi deyir ki, ay biş-düş olmasın, indi Dəniz xanım deyir olmasın, eybi yoxdur, amma övladı olanlar mütləq. Biş-düş olmalıdır. Ona görə olmalıdır ki, evdə niyə çıxsın? Bəli. Və siz deyirsiniz, o işləyən xanımların evləri təmiz olur, nəyə görə? Çünki işləyən xanımlar öz planlarını, o gündəli iş rejimlərini və ev rejimlərini düzgün qura bilər. Evdar xanımlar deyir ki, evdəyəm də birazdan təmizləyərəm, 15 dəqiqədən sonra təmizləyərəm, biraz baş televizora, serialları izləməyə qarışır, biraz bilmirəm, dəniz kimi müğənnilər efirdə ifa edir, geyiminə baxır, saç çizimine baxır, musiqisinə qulaq asır. Bir də görür ki, axşam gəldi, uşaq gəldi və həyat yoldaşı gəldi evə, amma hazırlığı yoxdur. Amma işləyən xanımlar bilir, səhər tezdən gedəcək, yuxusuna haram qatır, saat 6-da durur, bəli, yeməyini hazırlayır ki, saat 8-də də evdə çıxmalıdır axı ona görə. Və mən bu arada təbii ki Vətən studiyasına təşəkkür eləmək istəyirəm. Vətən studiyasını çox gözəl bəzədilmə, düzəldilmə işləri ilə məşğuldurlar. Çox gözəl dekorları hazırlayırlar. Siz də gördüyünüz kimi bizim studiyamızı da bugün belə deyək də Novruza aid milli atributlarla bəzəyiblər. Vətən studiyasının əlaqə nömrəsini görürsünüz, hörmətli tamaşaçılar. Əgər siz də evinizdə təbii ki fərqlilik istəyirsiniz, Novruz qabağı insanlar var ki, evdə bütün dizaynı dəyişir. Həm evinizdə, həm də ki bu ərəfələrdə həyata keçirəcəyiniz məclislərinizdə, ad günlərinizdə ümumiyyətlə, yəni istənilən ilin istənilən fəslində fərq etməz, sadəcə Novruz ərəfəsində təsadüf edilir deyə bizim görüşümüz. Ona görə söyləyirəm, istədiyiniz an Vətən studiyasına müraciət eləyə bilərsiniz və siz söylədiniz ki, təmizlikdən başlayırsınız. Evdə özünüz necə, yəqin ki, şəkərbura, şorqoğa, paxlava hazırlayırsınız. Mütləq.
Ola bilər ki, bir gecə yatmayım, pişirim. Həm şəkər bura, həm paxlava, həm də bişi. Ən xoşladığım şirniyyatlardan biri bişi yeməkdir. Cənub bölgəsində bişirilir, mən onu pişirim. Düzdür, çətindir onu pişirmək. O nədir elə? Birinci dəfə mən adını eşitirəm, bişi. Qoğalın xəmri kimi yoğurulur. İçlik olmur, içliksiz qoğalın xəmiri kimi 7 qat o qatı olur, yağlanır. Sonra kəsdikdən sonra o üz bu üz onu belə yaxşı-yaxşı onu əlimizlə hazırlayırıq, düzəldirik. Sonra yağın içində, kərə yağın içində biz onu pişiririk. Süfrəyə də verəndə şərbətlə. Şərbətin içinə qoyuruq. Üzərinə də sonra şəkər tozu səpirsiniz, olur mu? Bəli, şəkər tozu səpirik. Mən onu Akistafada yemişəm. Çox əla dadı olur, yəni doğrudan da düz deyil. İndi kökəlmək istəyən, onlar onu qatlama deyirlər. Qatlama deyirlər. Bəli, qatlama deyirlər ona. Amma bizdə ona bişi deyirlər. Həm də ki, çox gözəl doğrudan dadı var. Kim yeməyibsə, yəni doğrudan da belə əla şirniyyatı, amma yağın içərisində bişməyinə baxmayaraq, o biz el arasında deyirik, ürəyimi vurdu valla, o qədər yağlı idi ki, amma insanın ürəyini vurmur, 5-ni 10-nu yemək istəyirsən, amma yenə də doymursan. Gələn dəfə əgər imkan olsa, təbii ki, burada biz onu pişirə bilməyəcəyik, amma ki, yəni imkan olsa, nə deyək, Ziba xanım evdə pişirib gətirir, burada yiyə bilməyənlər, mən dadına baxmışam, amma yiyə bilməyən əməkdaşlarımız da bilsin ki, nədən gedir söhbət. Və bu sualımı təbii ki, Dənizdən soruşmayacağım, çünki Dəniz heç bir iş görməklə arası yoxdur, ancaq özünə o... Tıq-tıq xanım da deyir, sığal çəkdim, özümə düşdüm çölün düzünə. Yəni, yaxşı mənada, ancaq öz işi ilə məşğuldur. Ona görə də, ümumiyyətlə, hər sahənin peşəkarı olmaq daha gözəldir. Ola bilsin ki, insan hansısa özünü cəmiyyətdə, insanlar arasında yaxşı təsdiq eləyə bilməz, amma evdə o qədər səliqəli, o qədər gözəl ev xanımı ola bilər ki, ona görə də hər kəs öz yerini bilsin, öz yerini tapsın və hər kəs özünü öz yerində daha yaxşı təsdiq eləmiş olsun. Mən bir daha təbii ki, Aura Şadlıq Sarayının Şadlıq Evinin rəhbərliyinə Namik müəllimə çox böyük təşəkkür edirəm və bizim artıq salatımız hazırdır. Bəli, salatımız da hazırlanır. Bu oldu, deməli, Napoleon salatı. Bəli, Napoleon salatı. Biz burada göyərtidən nə üçün istifadə edirik? Bu balığın üzərinə. Balığın altı, balığın dekoru üçün də deyək ki. Bəli, dekoru üçün. Beləcə. Artıq balığımız da 1-2-3 dəqiq. Nə qədər vaxtımız var? Hörmətli rejissorumuz, zəhmət olmasa, aha, 2 dəqiqə hələ ki vaxtımız var. Bu arada mən təbii ki, qeymim üçün təşəkkür eləmək istəyirəm. Vaxt itirməyim, gözəl təqdim edəyim mən qasabanın əməkdaşlarını. Hörmətli tamaşaçılar, siz də bayram günlərində fərqli və gözəl görünmək istəyirsinizsə, geyinmək, həm də görünmək istəyirsinizsə, o zaman qasabaya mütləq baş çəkin. Çünki bu ərəfələrdə o qədər gözəl geyimlər gətiriblər ki, qasabaya inanırsınız. Girirsiniz mağazaya, bilmirsiniz ki, hansı paltar seçəsiniz. Çox gözəl xüsusi olaraq qasaba Gold fəaliyyət göstərir, hansı ki, orada heç bir yerdə görmədiyiniz, çünki mən dünən özüm orada olmuşam, heç bir yerdə görmədiyiniz, ziyafət geyimlər var, hansı ki təkcə sizdə olacaq və eyni zamanda qasaba butik fəaliyyət göstərir, gedib orada gündəlik geyimlər də əldə edə bilərsiniz, klasik geyimlər, idman üslubunda nə istəsiniz əldə edə bilərsiniz. Binə Ticarət Mərkəzində mütləq baş çəkin, bir neçə sırada fəaliyyət göstərən qasaba Gold, qasaba butik və ümumiyyətlə qasabanın başqa mağazalarına da mütləq baş çəkin və ən gözəl geyimləri orada əldə edin. Mən bu arada təbii ki qonaqlarıma da təşəkkür eləyəcəm, dəvətimizi qəbul edib gəldiklərinə görə. Gözəl bir musiqi gələcək Dənizdən. Sonuncu ifa eləyəcəyəm mahnı nə olacaq Dəniz? Sonuncu ifa eləyəcəyəm. Artıq burada bir dəfə ifa eləmişəm o mahnını. Soldu güllərim. Həzin mahnıdır. Yox, yox, belə ritmik də oynayacam siz. Ritmik mahnı da oynayacaq, Dəniz oynayacaq. Qəşəng bütün mimikalarla, jestlərlə bəli ifadə eləyir. Və təbii ki, mən bizim gözəl aşbazımız Ziba xanım. Ziba xanım gələndə, maşallah, o qədər gözəl aurası var ki, heç adam istəmir ki, veriliş bitsin. İstəyir ki, doya-doya söhbət eləsin Ziba xanımla. Və artıq bizim gördüyünüz kimi balığımız da hazırdır. Nə deyirəm? Burada da yiyənlərə Nurşican olsun, evində də hazırlayanlara Nurşican olsun. Təşəkkür eləm Ziba xanım bir daha sizə və gözəl musiqi ilə Dənizdən də ayrılırıq. Görüşmək ümidi ilə sizinlə isə sabah görüşəcəyik mütləq. Hey, hey, hey.